Suraxanlı rayon məhkəməsi bloger Mehman Hüseynovun 2 il azadlıqdan məhrum edilməsi barədə hökm çıxarıb. Bloger məhkəmə zalında həbs edilib. Hakim Ceyhun Qədimovun sədrliyi ilə keçirilən prosesdə heç bir vəsatət təmin olunmayıb. Vəkil Esin Sadıqov Mehmanın həbsini qanunsuz sayır və məhkəmənin öz başına qərar qəbul etdiyini deyir. Bütün hallarda siyasi iradə rol oynayır və biz apellyasiya şikayəti verəcəyik, vəkil deyib. Bu arada siyasi partiyalar və hüquq müdafiə təşkilatları blogerin həbsini pisləyən bəyanatlarla çıxış ediblər. Jurnalist İlqar Vəliyev martın içində Ağdam rayonu ərazisində saxlanılıb. Məlumata görə Sıralı kənd ərazisində çəkiliş apararkən hərbiçilər tərəfindən saxlanılaraq naməlum istiqamətə aparılıb. Axşam saatlarında isə sərbəst buraxılıb. Azərbaycan Xalq Cəbhəsi Partiyası sədrinin köməkçisi, Azadlıq qəzetinin yayın direktoru Faiq Əmirli və partiyanın üzvü Fuad Əhmədli barəsində seçilmiş həbs qəti imkan tədbirinin müddəti 3 ay uzadılıb. Faiq Əmirli və Fuad Əhmədli həbslərin siyasi sifariş olduğunu və onlara qarşı irəli sürülən ittihamların əsasız olduğunu deyiblər. 2017-ci ildən Naxçıvan Avtomobil Zavodu cəmi 3 avtomobil satıb. Hazırda iş getmir. Bu sözləri zavodun direktoru Musa Abdullayev deyib. Direktor əvvəlki illə müqayisədə sifarişlərin az olduğunu söyləyib. İstat, buna baxmayaraq var gücümüzlə işləyəcəyik. Gətirilən avtomobillər sifariş deyil. Onlar həm dövlət təşkilatları, həm də vətəndaşlar üçündür. Biz zavodda bütün növ avtomobillərin olmasını istəyirik ki, alacağımız sifarişləri dərhal təmin edə bilək. Hələlik sifarişlərimiz dayanır. Statın sonu.